Salamlar, saygılar, aziz, hürmetli izleyenler. Her vaxtınız xeyir olsun. Yeni bir programla sizin xidmətinizə gəlmişik. Bu günləri 21 Azərdir. Bizim tariximizdə qanlı, qadalı günlərdən biridir. O günkü bizim fərhəngimizdə, mədəniyyətimizdə özünün xüsusi bir yeri vardı. Və biz nə qədər bu haqda danışaq və bu haqda müzakirə aparaq, qətən biz onun haqqını əda edə bilmərik. Bizim milli mücadiləmizin kökü, dayanan və bizim inkişaf yolumuzu göstərən və bizim tərəqqiyə tərəf gedən yolları qarşımızda qoyub. Pişəvəri öz rəhbərliklə, öz fikrinlə, düşüncəsinlə bu cığırı bizə açıbdı və nəsil və nəsil bizə işıqlı yolumuz sayılacaq. Bugün hörmətli Cənab-ı Düşdür Yəhyayını dəvət eləmişik. Bu haqda sahib nəzərdir. Fikri var, düşüncəsi var və bu haqda əmək qoyub və bu yolda çoxlu zəhmətlər çəkib və eləyə bilibdi bunu neçə-neçə kitablar yazılsın və neçə-neçə məqalələr ərsiyə, səhniyə gətirsin. Elə Cənab-ı Yəhyayının bu kitabını məcburam burada deyəm. Firqeyi Demokrati Azərbaycan Projeyi Azadiyə Natəmam. Baxın, bu kitabı tövsiyə edirəm. Elə bu münasibətə oxuyasınız. Və bizim tariximizdə və bizim bunun əlbəttə latin variantı da var. Bax, latin variantında eləyə bilərsiniz, üzrü istəyirəm. Tərsə tutmuşam. Latin variantında elə əldə edəsiz. İstəsiz bu kitabı axtarasız, birdən tapa bilməsiz, biz e-mail vasitəsilə bunu göndərə bilərəm. Elə həm ay düşdür, eləyə bilər göndərə, həm mənə də məktub yazsız, məndə də bunun həm latin variantı, həm farsi yazılışı məndə vardı. Hər halda elimizin, dilimizin axsaqqalı olan illər boyudur bu yolda saçını, saqqalını ağardan şəxsiyyətlərimizdən sayılır. Çox xoş gəlibsiz ayı düşdür bizim verilişə. Əlbəttə bu konuda nə qədər danışsaq, nə qədər söz söhbət açsaq, mütləq biz yenə də az danışmışıq. Amma umud edirəm ki, yenə də millətimizin, xalqımızın elə istəkləri əsasında öz haqqımızı, öz borcumuzu yerinə yetirmiş olaq. Xahiş edirəm, buyurun, daha elə sözü, söhbətinizi başlayın. Hardan da istəyirsiniz, danışasınız, buyurun, danışın. Selam Hüseyin Məlim, çox təşəkkür edirəm. Hər şeydən qabaq, 78-ci ili həm sizi, həm bizi tamaşa edənlərin bayramlarını təbrik edirəm. Çünki bizim gerçəkdən 21-i Azər bizim için bir bayramdır, bizim için bir dirilişdir, bizim için bir kalkıştır, bizim için bir hüviyyət, kimlikdir. Onun için çok ahemiyyatlı bir gündür, 21 Azər 1324. İndi 77 il ötdü, indi 78-ci ilə girdi. Bu 78-də bilirsiniz ki, heç vaxt bu hərəkəti, bu cümbüşü, bu hərəkəti, bu nəhzəti pis deyən bu nəhzət haqqında çox-çox mənfi danışan qruplar olmuşdur. Və bunların başında iki rejim, həm rejimi Şahənşahi, həm rejimi Cumhuriyyə İslami, ikisi də şahyuxarı eyni siyasəti qabağa aparıblar. Yalnız onların tək onlar deyil. Eşikdə olan sözdə demokratik ölkələrdə yaşayan, ölkələrdə olan televizyonlar, ülkelerde olan radyolar bile yer yer bu hareketi
pisləmək üçün əllərindən gələn hər şeyi edib də yetdir bundan qabaqdır ki Radio Fərdanın neçə program qabağı apardı, neçə yazı qabağı apardı və bu yazılarda yetdi belə ən mürtəqi, ən bu hərəkətin düşməni olan insanlarla müsahibə apardı və onlardan yazılar yazdı və onların fikirlərinə müraciə elədi və sırf bu hərəkəti pisləmək üçün axırda da bu nəticə ki, bu hərəkət heç yəni Azərbaycanda yaşayan insanları gözə almadan, onların isteklerini göze almadan, gerçekten ne olup bittiğini dikkat edemeden, hani bu hareket Stalin tarafından planlandı, Balgarov tarafından bu senaryo yazıldı, Pişemel tarafından da bu senaryo oynandı ve senaryo oynandığında sonra ahire yetişti ve çöktü. Hiç burada orada yaşayan milyonlar Azerbaycan'ın isteğini hiç vaktiyle getirmediler. Ben geçen hafta bu gerçi Qabaqçada pəxş olmuşdu. Bir televizyon var İngilistan'dan pəxş olur. Manoto adında. Bu televizyonun Manoto'nun geç 21 Azər hakkında bir müstənəd yayınladı. Müstənəd zaten bəllidir. Manoto yayınladığı için bəllidir ne diyecek. Ama xub, bilirsiniz ki bu televizyonlar yanar ilə doğrunu karıştırırlar ki, əfkar umumunu münhərif eləsinlər, əfkar umumunu değişik salsınlar. Buna deyirlər, mesela rəvancıç konu deyirlər, rəvancınasına. İnsanların fikirlərini mesela məxduş eləsinlər ki, öz hədəflərini yetişsinlər. Ona görə bəzi doğru şeylər deyirlər, bir yanlış şeylər deyirlər, nəticə tutanda çox acayip bir nəticə tutanlar. AİP işçilərinin yaşamını Besler istiyordu bu müstənətdə nişan versin ve desin. Bağay Süleymanı bir şey dedi ki, vağın təəccübdür. Təəccüb kəsindir, bunların her şeyi gözlənə bilər. Dedi ki, 1310'da Ay Pişəvəri birdən-birə yox oldu. Ay Pişəvəri 1320'də səhniyə çıxdı. Bu 10 yıl getmişdi Bağırov ilə müzakirə eləmək. Bu 10 ilde 1310'da zindana getmeyip məgər bu? Elə deyirəm de, yani heç dilə gətirmir ki, bu kişi 1310 qanunu siyah deyirlər. Qanun siyah çərçivəsində Rıza Şah bunu tutturdu. Rıza Şahın qanunu 1310 ilə. Bu deyil, çox adamlar tutuldu. Amma bu yap qabaq tutuldu ilə bu idi. 10 il Şahın zindanında qaldı, Rıza Şahın zindanında qaldı. Və neçə ildə təbiddə qaldı Kaşanda, o izdə, bu izdə. Ondan sonra bunun aslında zindan... Onun ayı düştür. Hamısın zatta kalıbdır, zindanda kalıb. Sonra Kaşana, zindana gedib, sürücünə gedib. Deyir ki, bu müstənətdə deyir ki, bu Şumala getdi ki, əmr alsın. Oradan əmr alsın, gəlsin, icrələsin. Bax, bax, bax. Yəni, nə qədər bu insanlar halən belə bu düşmənçiliği 77 il geçəndən sonra bu düşmənliklerini devam edirlər, idame verirlər. Ve biz bunlarla neyini yapabiliriz? Yani ben necə özümü, siz necə özümü ve biz Azerbaycanlılar bu insanlarla necə həmkarlığı edebiliriz? Necə bir yere yarışabiliriz? Madem bu kadar ədavətli, bu kadar düşmənce bizlə yaxınlaşırlar. Neyse bu dedi. Deyəndən sonra zaten bir, zaten bir şey de yazdım ki, şey, bizim yazılarımıza bunlar şeyləm, cevap bile verildi. Dedim, fakat siz bir istilah bir dam demokratik memleketdəsiniz, bir dam da özünüzü de koymuşsunuz televizyonu bir taraf bir istilah. Demokrasiye bağlı bir televizyon. Heç olmasa icazə verin. Mən tək demirəm. Onlar ki, zindanlardan xatirələr yazıblar. O 53 nəfər. Məxsusən Bozorki Ələvi. Bəli, bozor gələr, hamısının xatirlərində vardı ki, hətta bunun rəftarını zindanda yazıblar. Bu bəzi Moğolları, hətta İhsan Təbəri belə zindanda marksizmin bir qısmını zaten Ay Pişəvərdən öyrənib. Özü deyir. Özü deyir ki, zindana gedəndə bu illər zindandaydı. Və ondan mən çox şeylər öyrəndim. Yəni İhsan Təbərinin belə müəllimi sayılırdı. Marksist
literatürdür. Her hal. Yani mənzur deyirəm, hələ də ki hələdir, vazgeçmirlər. Fakat siz müqəddəmədə bir şey buyurdunuz. Onu mən biraz daha pekiştirim, daha onu biraz daha açıqlayayım. Çünkü çok hoşalam ki, ay Süleyman, son illərdə, istər içəridə, istər eşikdə, yüzlerce məqale, onlarca kitap yazılır. Fərq edin burada Azərbaycanın haqqında. Hatta bazı danışqahda, fok lisans tezleri hazırlayan azadda gedirlər kətlərə, değişik kətlərdə belə qalan adamlardan, fok edildi, çox adam ölüb Fərq Demokrat Azərbaycan zamanında yaşayanların. Ama qalanlardan belə xatirlərin soruşurlar ve meydani bir mesela bir araştırma, meydani bir təhqiq, pəcuhuş yaradırlar ve onun kaleme çekirlər. Ve buna göre de İran'ın özünde bile bu bazda çok çok şeyler yazdılar Fərq hakkında. Mesela ahir geçen 3-4 cümle kabak ağayı Şiva Fərəhməndi Radın Şiva Fərəhməndi Radın kitabı İttihad-ı Nafərcəm adında bir kitab yazıb. O da müqəddəmədə məcburdur ki, bilə xələfə Fərq Demokrat Azərbaycan haqqında yazılar yazsın. Fəqət getdikcə ay Süleymani, mən sizə xəbər verirəm və eyni zamanda xoşallığımı da bildirirəm və sizin də xoşallığınıza inanıram ki, getdikcə pərvində daha gözəl açılır. Şəffaflaşır. Şəffaflaşır. Şəffaflaşdığı sürecədə Fərq Demokrat Azərbaycanın həm mövqeyyəti, həm necə təşəkkür olduğunu və necəsin təşkil tapdığını göstərir. Ay Süleyman, əgər sual zədə olsa siz mətlə edin. Əlbəttə, bu bir paragraf mən ərz edeyim ki, bəli, yeni nəsr bir, yeni bir təfəkkürlə səhniyə gəlib, ay düşdür. Bu, siz görürsünüz ki, mübarizədə də öndə gedirlər. İrandakı baş verən olayların bu günlər şahididir ki, yeni nəslidir ki, 16 yaşdan ta 30 yaşa qədər bu bir nəsli ki, bu inqilabda ərsiyə, səhniyə gəlibdir. Daha həm onlar o döyüş, o fikir döyüşünü təcrübə edib və o tənaquzlar əsasında boya başa çatıblar və onlardırlar ki, indi yeni nəsillərdir ki, başlayırlar tarix yazıb, dünya görüşləri daha bizim kimi dar görmürlər. Yəni, o təhəccürü bunlar təcrübə ediblər camiədə, dünyanın da demokrasiyasını təcrübə ediblər. Yəni, bu iki variantı yan-yana qoyanda onlar düzgün bir dənə mövqeydən çıxış edirlər. Ona görədir ki, yeni bir tarix yazarlar səhniyə gəlir ki, onlar nə kommunistdirlər, nə kapitalistdirlər. Onlar ortaq və münsib bir cəryana təbdil olublar ki, onlar yeni tarix, Şiva Fərəhməndi kimi həm kommunizmi görübdülər, həm Beqoğlu Zadı görüblər, dünyada o kapitalistin demokrasisini, liberalizmi görübdülər. İndi onlar gəlibdilər, indi o İttihad-ı Nafərcəmi ki, buyurursunuz, yazıbdır. Bu adam düzdür, yaşı Beqoğlu ortadan da keçibdi, amma o yeni bir təfəkkürlə onlar formalaşıb və onlar səhniyə gəlib və bu tarixi, biz yaza bilmədiyimiz tarixi onlar yazırlar. Amma burada bir şey də Azizliman sizə izah edeyim ki, Şiva Fərəhməndi Rab saygılı bir insandır. Bilirsiniz, çox da mehribandır. Mən tanıyıram, düzdür, yaxından tanımıram, amma onun qələminlə mən tanışam. Bəli. Çok güzel de kalemi var. Bəli Şiva Fərəhməndi Rab, inanın ki, 10 il bundan qabaq bile düşünmürdü. 10 il bundan qabaq cibhəsi var idi. Həm Fərqə cibhəsi var idi, həm bütün o hərəkətə cibhəsi var idi. Amma özünün dediğine göre, okuyup mütalih edip bu nəticəyə yetişib ki, Fərqə Azərbaycan için bir zərurət idi. Azərbaycanda qondarma bir təşkilat deyildi. Azərbaycanın vəziyyəti sifarişi bir təşkilat deyildi. Heç vaxt. 10 il bundan qabaq bəlkə deyilsəydi,
onunla belki hani diyebilirdi ki sipariş bir teşkilat dedi. Ama Hindi ona inanmıyor. Yani 10 il o ister o demokrasi ister o bir zaf bütün demokratik hareketlere ve aynı zamanda demokratik bir memlekette yaşadığı için o imkanı tapıp ki otursun, düşünsün, derin düşünsün ve bu neticeni elde etsin ki Fırkayı Demokratı Azerbaycan gerçekten de azimani. Yani milletin bağrından kopan bir teşkilatıdır. Bak siz de yaparsınız ki bu Mekanizmi Tudu orada yok idi. Mey komite ihalatçısı yok idi. Mey Hizbi Tudu İran bundan himayet elemedi. Bak bunlar ikisinin zaten hani misyonları farklıydı. Hizbi Tudu İran'la Fırkayı Demokratı Azerbaycan ayrı misyon taşıdılar. Apayrı bir teşkilatlardılar. Bunun esası Fırkayı Demokratı Azerbaycan'ın esası kettilere hareket zaten mesela kettilerde açınçilere dayalıydı. 10. sınıfsal tabakayı kargere dayalıydı. 10. şehrinleşinlerdi. 10. kettileridir. Onun içinde zaten hareket tabakat hareketidir. Zaten Marksist literatura dayalıydı. Bunun için böyle değildi. Bunun içinde o dindar vardı, dinsiz vardı, malla vardı, gayrimalla vardı, çatlı Feodal vardı, vardı. doğudan vardı. Bütün zatlar bunun içine girişti. Keyfa içtimai. Yani zaten bunun Fırkayı Demokratı Azerbaycan'ın esasnamesinde de bile değil. Bir iki grup hariç bizim esasnameni kabul edeyen herkes girebilir. Bir oğrular, bir hainler. Bir oğlar girenmez, bir de oğrular girenmez. Diğer bütün hamiye açıktı bizim Fırkayı Demokratı Azerbaycan'ın kapısı. Ona göre belli ki bu milletin bağrından kopan ve millet de buna sahip çıktı. Eğer sahip çıkmasaydı binlerce fedai destesi zaten bu teşkilata katılmazdı. Ay Süleymani, bunun doğması, bunun nece doğdu? Çoklar yazılıp, makaleler yazılıp, mesela edebi yalan, zaten çoklar yazılıp, çok şeyler yazılıp, da ki bilmem, Bağırıp Pişever'in çağırdığı yani ne dedi falan, bunlar hamı sahafa sözlerdi. Pişever'i Tehran'da, Acir Nehşeyesi'nin dergisini çıkardırdı. Acir'de de ağır makaleler yazırdı ve Düştü. o şeraiti de nakd edirdi. Ve bu da ister istemez Azerbaycan'da yaşayan Ruşen Pekler tarafından mesela beğenilirdi. Ve onlar ki rabite var idi. Bunun Acil'in defteri de durulmuş bir dana mesela nokta edişe cevanlar yedirdiler. Daha Ruşen Pekler yedirdiler. İrtibat var idi. Bu bir 3 yılda yani 1320'nin şehrivarından bakın 1323'e kadar yani 3 yıl İnanın ki Azerbaycan'da bir felaket yaşandı. Bunu hem iktisadi cihetten hem içtimai cihetten hem ferhangi cihetten. Evet. İktisadi cihetten buydu ki Süleymani. Bizden bile Mehmet Ali Furuk'u biliyorsunuz hükümet kurdu. Mehmet Ali Furuk'u Rıza Şah'ın istifanamesi Mehmet Ali Furuk'u yazdı. Zaten onu okudu. Ondan sonra Rıza Şah oğlunun nefine çekildi kenara Muhammed Rıza Cevan. Mehmet Rıza'nın gelmeyinde de esası bir nakşı rol oldu. Bəli, zaten ona dediler Şahı Cevanı Demokrat. 20 yaşında Cevan Şahdı. O geldi oldu Şah. Ama memleketi idare edilen içinde Mehmet Ali Furuğlu'ydu. Ve Ruhuydu. kadim siyasetçilerdi. Bu da gitti Doktor Muşerref-i Nefisi. Doktor Muşerref-i Nefisi Ay Süleyman'ı. O bak müşavere sənəti nəft idi, şirkəti nəft idi. Onu oradan gətirdilədi vəzir Daray. Vəzir iqtisad, vəzir, o vaxt iqtisadla Darayının vəzirxanası bir. Elədi bunu vəzir Darayı. Buna dedi, qardaş, məmləkət batıbdır. İqtisadi cəhətdən batıb. Rıza Şahın axır 2 ili zaten iqtisadın vəziyyəti xarab olmuşdu. Niyə xarab olmuşdu? Çünki bütçe açık verirdi. Bütçenin açık yani kesti bütçeyi bari. Kesti bütçenin təmin edilmesi için mecburdu pul bassın. Bak Ay Süleymani, Rıza Şah 1320'de hükümette yani hükümetten uzaklaşırken
İran'ın mecmui tedavülde olan pulu der kardeş deyildi ona. 200 milyon tümendi. Behmen'i 1321'de Behmen'i 1320 Aban'ın 1321'de bu meblağ yetişti 350 milyon tümene. Yani 200 milyondan 350 milyona çıkıp bak ki bu nece teberrümü neyle nece teberrüme enflasyona teberrüme damen vurar. Birdenbire ele bir teberrüm başladı. Tebriz Rusuz çıktı zadında bütün İran'ı doyurabilirdi. Hem buğdasıyla hem arpasıyla hem zürrekin her şeyini Tebriz Azerbaycan verebilirdi. O Düşün. deş toplandı falan. Birdenbire orada hanhanlığıydı. Hanhanlığı olduğu için hanlar mahsullarını rica için daxildə Azərbaycanda satsınlar. Yaxşı pul ilə satdılar İngilizlere. İngilizler de bunları aldılar, oradan taşıdılar. Cunuba, Cunubdan da Hindistan'a o izah bu izah ki lazımları vardı. Çünkü onlar için ucuz gelirdi. Niye ucuz gelirdi? Çünkü birdenbire bu ay Muşerref-i Nefisi sterlinge İngilizi 68 riyaldan yani erzi pul milinin 68 riyaldan erzi şey sterlinge çıkarttı 140 riyala. Bak 68 riyaldan 140 riyala. Bunun bir sözü. O taraftan hacmi nakdi neydi? Bu taraftan erzi şey pul milinin aşağı düşmesi bir felaket yarattı Azerbaycan'da. Azerbaycan'da çörek çıkanlar kabağında. Ay Süleyman, çörek çıkanlar kabağında bir hengame oldu. İnsanlar vuruldu, insanlar dövüldü, açlık başladı, yoksulluk başladı, felaket başladı. Ay Pişeveri vakti geldi Tebriz'de çizdirdi revayeti meclis olsun. Kopya dedi çetlere, tebligat ile mahkettere vaziyeti gördü, iktisadi vaziyeti görürdü. Yani bu insan agah bir insandı. Bu insan illerce muallimlik eləmişdi, illerce faaliyet siyasi eləmişdi. Ya kudretli bir jurnalistiydi, kudretli bir yazarıydı, kudretli bir insanıydı. Tehlilce Deyirəm bu mesela Begoli siz demişti tehlilgər ictimai de eyni zamanda camiyeti tanıyırdı. Öz dili, öz fərhəngi, öz kültürü. Bu iqtisadi vəziyyətdən. Yani bir sürü karxanalar da biliyorsun ki işlesinler, bağlandılar o süre. Karhanların bağlanma, işsizin çoxalması, yoxsulluğun felaketin Azerbaycan'da gol gezmesi bu iqtisadi vəziyyət. İqtisadi vəziyyət hakkında ben çok daha fazla danışabilirim ama hala bunu burada kesem. İctimai vəziyyət. İctimai vəziyyət, bak şimdi iqtisadi vəziyyət xarab olsa, tabii ki ictimai vəziyyətdə xarab olurlar. Yoxsulluq, felaket camiyeti birbirine vurar. Camiyede rabiteler pis olar, rabiteler harap olar. Bilirsiniz ki ailede bile bir ailede iktisadi vaziyet harap olsa erarlar arasında dava başlar. İşte. Yani iktisat bu kadar ehemmiyetli bir şeydi. Tabii ki içtimai faaliyette zatlar da nahencari değiller fasyona. Günden güne çoxaldı. Tenişler çoxaldı, nahencarlık çoxaldı. Vuruşmeler, dövüşmeler filan. Ve bütün bilirsiniz o hanların özlerinin müsellah adamları vardı. Bir tarafta hanların müsellah adamları, bir tarafta jandarmiler. Jandarmiler felaket yaradırdılar. Mesela bu kan kusturdular bu kentlere. Ayet Süleymani, kentte mahsulun bölünmesi bilirsiniz neydi? Yani çok acayip bir hadiseydi. Mahsul için tohumu dolurdu, beş yere bölürdüler. Bir bölümünü verirdiler. Kettiye dört bölümün dört bölmesinde yetişirdi hana, malike. Bunun bilirsiniz hala o bir derse bir, beşin birindeki verirdiler. Zaten ondan da hala bilmem maliye çıkardılar, bazı şeyler çıkardılar. Hatta bazı o jandarm gelirdi falan. Ama min tane musibet getirdiler bu insanların başına. Ve ona göre bir felaket idi iktisadi cihetten. Ondan sonra içtimai cihetlerinde tabii de başın kaldıranı malikler vururdu, dövürdü. Bir başlarına bin tane oyun getirirdiler. Bu da içtimai şey, zaten. Siyasi vaziyette de şey bilirsiniz ki her şey. Bak Üçüşehriver'de Rıza Şah gelir. Rıza Şah'ın düşmesi
Azerbaycan'da hoş karşılanır. Azerbaycan'da millet gelsindir. Çünkü her şey sıkıştırmışsınız aşağı. Siz aşağının bir felsefesi vardır. Bir millet, bir tarih, bir dil. Yani bunun üstünde tarih İran'ı bastan o kadar tebliğat edilmiştiler ki bunu. Hayır Süleyman'ı. Hatta Roşenfikler bile, Azerbaycanlı Roşenfikler bile buna inanmıştı. Yani çok birçok Azerbaycanlı Roşenfik de özünü Bağıstan gerayı İran'ı gösterirdi. Yani. Yani biliyorsunuz ki bunun zaten söhbet edilme olar ki hatta Farsı dilini Azerbaycanlılar diriltmeye başlayırdılar. Dediler bizim hoviyetimiz. Yani, Mirza Fethullah Ahunduf'tan tuttu, Mirza Melikun Khan'dan tuttu, ondan ben içine daha Tağizade'den, Düştür Tağiye Erani'den. Bəli, bunlar hala bunlar Roşenfiklerdi. İki tane dilçi insanı mən size deyim. Biri Əmid lüğətnaməsi vardı. Fərhəng Əmidi yazandı. Bir de Dehoda. Lüğətnamə Dehoda. Bunların ikisi de Türk idi. Bunların ikisi Türk idi. Ama Farsı lüğətnamə düzeltirdiler. Yani o kadar bütün Azərbaycanlıların iş olmuştu. Fars dilin, bak o vaxt Rıza Şahın bütün faaliyeti. Bu İran'da üç tane temel var. Bir Farsçılıktı, bir İrancılıktı, İran Bağıstancılıktı. Bir de Necad-ı Ariyadı falan Behman. Şimdi bu meyni rücelerinden sonra bu üç tane an üstüne bir tane daha şey ekledi. Bir de Şiyeler. Bu da eklendi oldu bir yerde. Yani bunun İran'ın esasını o dördü teşkil edilir. Ona göre de ki 40 neçeyildən sonra belə bir dana xiyaban nə Təbrizdə, nə Tehran'da, nə Azərbaycanın diğer şəhərlərində nə Pişəvəri adı daşıyır, nə Fərqi Demokrat Azərbaycan adı daşıyır. Bizim Təbrizdə xiyabanlarımızın adını qoyub Taliqani. Bəlkə bərəks, bəlkə bərəks. Bir çox anti beqolə firqə bir hərəkət şəkdir. Ağay Taliqani o adamdı ki, zattı Zəncanda, Buram tuturdu, sərbazlar onun altından geçirdiler ki, fədailəri öldürsünler. Geçirdiler ki, bilmirəm, təcavüz eləsinler. Ayet Taliqani, Ayetullah Taliqani deyir ama. Bəli, bilirəm. Bəli, biraz ben ona zadım budur ki, fikrim budur ki, Ayetullah Taliqani o zaman çok uşağıydı, çok orada gənc. Zad idi. Sonra zindanda o marxistlərlə düşdü. Ondan sonra zad. Çox belə ki, yaxçı fikirləşirdi. Amma o dövrün məsələn mən qoyuram ki o bunun o xam dövrünə. Xam dövrü idi. Hələ biz də onu qəbul edək ki bunun xam dövrü idi. Amma yine buna rağmen istəyirəm buna deyəm ki indi ki artıq əgər xam dövrdə olsa rejim, bu indiki rejim 42 ildə hakimdir. Heç olmasa milletin ihtiyacı bilmeli. Bir tane söz sizin sözüne izafe edeyim. Esas biz Taliqani'da niye danışırıq? Taliqani Fars bir cemiyette büyüyüb, başa çatıbdır. Esasen Türkçülücü İran'da müxalifleri elə o Xandani Qacarın öz zatı. Baxın, Devamı Səltənət Türk, Azərbaycanlıdır. Şahzadi Qacardı da. Visuqi Dola Şahzadədi, onun qardaşı. Musəddiq gene de Şahzadi Qacardı. Ondan sonra İrəzmizad Said Mərağiyi Nəxus Vəzirlərdən. Hamısı, elə bunların hamısı hətta Xandani Qacarın İngrazi Qacara İngrazi Qacara bahis elə Qacarın özüdür. Bəli. Zaten Əsən Bağıstan kərayini o zaten o Fətəli Şahın oğlunun adı yadımdan çıxdı. Cəlaləddin Mirza. Cəlaləddin Mirza. Cəlaləddin Mirza zaten Mirza Fətəli Axundovun kitablarına pul para bırakırdı. O onun pulla çıxırdı, nəşr olunurdu. Hələ bir tane de mən buna izafə deyim ki, Almanda, Berlində bir tane ruznamı, məcəllə çıxırdı, bir namı KV. KV, KV məcəlləsini çıxardan
Kazımzade-i İran şehriydi. Kazımzade-i İran şehri hatta Alman'da. Alman'da da. Bu hop Türk idi. Ben Ruznamı'yı Bahtel çıkırdı şeyde İstanbul'da. Düzdü. Orada hop hamısı Türk idiler. Zaten Meşrutiyet İngilabı'nın harekete geçirden Meşrutiyet İngilabı'nın yaradanların çoğu Azerbaycan Türkleridir. Mustaşar-ı Dule-i Tebrizi ki mesela kanun esasını yazdı. Fransa kanunundan iktibas elədi geldi. Yazdı kanun esası Meşrutiyet'i. Bu da Türk'tü. Adı üstündədir. Mustaşar-ı Dule-i Tebrizi. Ve o Rüşdiye var falan var. Bunlar hamısı. Elbette Rüşdiye mən fərq eləyir onlarla. Rüşdiye evvelin adamdır ki Əlifbayı Azərbaycan Azərbaycanda Türkü Əlifbanı yazışın yazıbdı. O onun millətçilik ruhu var idi. Var idi. Həm milliyetçilik ruhu var idi. Həm də ruh. Yani onların rədifində biz onu tərif eləməyimiz biraz insafdan uzaqdır. Ki, bəli o inki onun xanavadəsi çox paniranisti bir təfəkkür var. Bəli, axırı sənə gədi, ayır Süleymanı. Əndişə təfəkkür var idi. Ha, o təfəkkür İrancılıq təfəkkürüydü. Yəni o dönem türkçülük, əsl zaten türkçülüğün başlangıcı ursiyyətdən başlayıb. Ruslar Rusiyyətdə əvvəl türkçülük. Yusuf Akçura türkçülüğü Rusiyada yaşayan bütün türklərin adını Tatar deyilmişdir. Və bu Tatarlar Topçubaşından zaten bunlar bilirsiniz Topçubaşı Rusiyada nümayəndə məclisdə də oldu filan. Bunlar orada yavaş yavaş türkçülük. Oradan geçti geldi Türkiyədə Ziya Gökal zat karışdı bunlara. Ve Türkçülüğün esasını temelini Ziya Gökal. Bəli, Ziya Gökal. İsmail Kaspıralı. Kaspıralı. İsmail Kaspıralı, Yusuf Akçura, bunlar hamısı Şumaldan idiler. Bunlar zattan değildiler. Yani Kafkaz'dan idiler bunlar. Bunlar Kırım'dan idiler. Kırım'dan. Bunlar sonra geldi Türkiye'ye. Hatta bunlar Türkiye'de hem Türkçülük hem Turancılık felsefesi ideyasını bunlar yaydılar. Yarattılar ve Türkiye'de de hoş göründü. Türkiye'de Türkçülüğün üzerine yani Yusuf Akçura'nın Türkçülüğünün üzerine Turancılığı da orada tebliğat ettilerdi ve Turancılık da yarandı. Bu mesele çok hassas mesele. Çok yani, uygun. Elbette indi günlerin konusu. Elbette bu xahiş edirəm bunu bir veriliş yaparız. Tabii veriliş yaparız. Fakat yani ben diyorum ki bizim Fırkı-yı Demokrat Azerbaycan kurulanda öz başına kurulmadı. Bir neferin fikri zadı değildi. Cami'ye böyle bir şeyin talep edildi. Cami'nin vəziyyeti neydi ki bu cami'nin bu vəziyyətdən çıkmak için bir təşkilat lazım idi. Bu təşkilat, xubbəlli bir təşkilat sevən adamların təşkilatçı adamların əlinə yaranır. Belə bir təşkilat yarandı və çox-çox da mütərəqqi bir 12 şəhrivər bəyannaməsini təşkil edir. Əlbəttə bir ay düşdür. Mən sizin sözlə bir şey izafə edeyim. Əlbəttə. Zada bir tarixi bir fürsət yarandı Pirşəvəriyə. O cəmiyyətin içində məclisdə aday oldu, o kandid ki olurdu o məclisə o fürsət yarandı ki Azadın Azərbaycanın cəmiyyətini bir asif şinası eləsin bəli. Və ehtiyacını duysun bəli. Və o tələbləri duysun ki bu cəmiyyəyə nələr lazımdır bəli. Millətçilik bəli. Ruhu lazımdır bu bəli. Millətin hüviyyəti əsasında hərəkət eləmək lazımdır məxsusən o xələyi ki zatda yaranmışdı Şeyx Məhəmməd Xiyabaninin hərəkatı təzə gəlib şikəst yeyibdi, uğursuzluğa məruz qalıbdı və onun devamın, görürsünüz hətta adın Fırkı-yı Demokratı Azərbaycan yəni o demokratı adından ki Şeyx Məhəmməd Xiyabani gəlir və firqə adın qoyur onun üstünə onu asib şinazı eləyir ondan mütəkamil, ondan kamil
biri hərəkətə başlayır. İndi buyurun, xahiş edirəm. Sizin sözünüzün təyidində bunu deyim ki, nə tənə onun adını aparır, hətta 12 şəhərbərin biz bəyannamə deyirik. 12 şəhərbərin adı müraciətnamə yazır. Düz. Adı və müraciətnamə zaten onun görə yazdır müraciətnamə ki, bu Şeyx Məhəmməd Xiyabanının qurduğu təşkilatın devamıdır, idaməsidir. Yəni mübarizə həmin mübarizədir. Həmin mübarizədir. Ona görə müraciətnamə adını qoyur və beləxərə müntəşir edir. Amma təfəkkür cəhətindən, hüviyyət cəhətindən artıq hüviyyətçilikə önəm verir. Burada bir iki dənə... Birinci sözü, əlan baxın, Fars medyalarının Şeyx Məhəmməd Xiyabaniyə eybələn həssasiyyətləri yoxdur. Yoxdur, xeyir. Amma Pişəvəriyə o həssasiyyət haradan xüsusi bir dənə zat gəlir. Çün məfkurəsi həm iqtisadi problemlərinə önəm verir, həm hüviyyəti məsələləri önə gətirir. Amma zat nədir? Şeyx Məhəmməd Xiyabani hüviyyəti məsələ ilə işi yoxdur. Amma ədalət o beqoğlu demokrasi əsasında təhk edir. Amma bu həm ədaləti mənşə verir özünə, ədaləti ictimai, həmin biz azadlıq, ədalət, milli hökumət, həmin o şuarı pişəvərinin şuarıdır, gəlib bizim indi ağzımıza düşübdür. Buyurun. Xahiş edirəm, sizə müdaxilə edirəm, üzr istəyirəm. Çox xahiş edirəm. Əslində, bax, ona görə də ki, Şeyh Məhəmməd Xiyabani bir hərəkətin adını qoyub Azadistan. Bəli. Amma Fərqi Demokratı Azərbaycan deyir ki, mən qanun əsasında tanınmış o 91 ilə 96-cı maddələr var. Mütəmmim qanun əsasında mən onların icrasını istəyirəm ki, Rezaşah tərəfindən rəfə qaldırılıb. Qanun əsası rəfə qaldırılıb, üstündə bir parça çəkilib. Yəni Əncümənhay əyalətini bilir. Əncümənhay əyaləti, vilayəti, bu 3 dənə, 4 dənə orada məsələ var Əncümənhay. Əncümənhay əyaləti, vilayətinin biri budur ki, demokratik bir şəkildə bu əncümənlərin əzası seçilər. Müstəqim millətin iradəsi ilə seçilər. Bu demokratik açıdan. Toplanan maliyyatların %50-si o Əncümənhay əyaləti vilayəti ilə burada həzin olar. Yəni bu məntəqədə Tehrana verilməz. Toplanan bütün maliyyatın %50-si, sonra bunu %75-ə qədər çıxartdılar, amma %50-si birinci şeydə məntəqədə xərclənməlidir. 3. Bizim rəsmi dilimiz var. Bu dil o Əncümənhay əyaləti vilayəti tərəfindən məktəblərdə öz ana dilimizi öyrənmək, tədrisat öz ana dilimizdə keçməlidir. Bu qanun əsasında qeyd olunubdur. Rəsmi dilin yanında, rəsmi dil, əlbəttə bilirsiniz, qanun əsasında məşrutədə rəsmi dil deyə bir şey yoxdur. Rəsmi dil yoxdur, rəsmi dil. Əlbəttə o zaman yox idi, sonralar mütəmmim. O zaman təbii ki, yəni dilimizi danışmaq istəyirik. Niyə? Burada çox həssas bir şeydir, ayıq Süleymanı. Bilirsən, bir milləti yox eləmək üçün, siyasi cəhətdən çürüdüb yox eləmək üçün yap yaxşı fırsat budur ki, sən onun əvvəl dilin əlindən alsın. Dilin əlindən alsın, hüviyyətin əlindən alsın. Hüviyyətin əlindən alsın, zaten cic toğuq kimi olan, istədiyin yerdə və onun haqqını, hüququnu qəsb edərsən, o da işlərə müqabilə göstərməz. İllərcə irancılıq siyasəti, illərcə Fars dilinin üstün tutulması bahis olmuşdur ki, Türk dili məhcur qalmışdır. Azərbaycanda kullanılan dil məhcur qalmışdır. Milyonlar Azərbaycanı, bilirsiniz, o vaxtda %40 cəmiyyət Azərbaycanda yaşayırdı. 15-16 milyon cəmiyyəti vardı İranın hamısının. Bunun 6 milyonu, 7 milyonu Azərbaycanda yaşayırdı. Ona görə hətta %50-yə yaxın. Yəni, o %50-sən yox sayanməsən, bu millətin dili var, bu millətin bu dilini evdə işlədir, bazarda işlədir, bu millətin bu dilini
yok eləyənməsən sən. Əmərəliz də şah zamanında yok eləyirdilər. Yok eləmişdilər. Və hətta nə bilim elə indi də elədir. İndi də görsən ki Azərbaycanın şəhərlərində uşaqları ilə farsı danışırlar. Ləhcəli farsı danışırlar, amma farsı danışırlar. Və bu da bir dənə göstərir ki öz hüviyyətdən, öz kimliklərlə məsələ icad olunubdur. Və buna görə də təbiidir ki Şəvəli millətlə irtibat qursun deyə, rahat millətlə irtibat qursun deyə həm siyasilər, həm ictimai fəallar öz millətlə irtibat qura bilsinlər deyə dedi biz Azərbaycan dilini rəsmi dil elan edirik burada. Azərbaycan dili, Azərbaycan türkçəsi rəsmi dil olmalıdır. Yəni 3-4 dənə əsas şey deyirdi, istəyirdi. İstəyirdi ki, qanun əsaslı tanınan şeylər istəyirdi. Özündən bir şey istəmirdi. Bir, Əncümənhay eyaləti və vilayəti bəli əsas qanun əsası icra olunmalıdır. İki, toplanan maliyyatın %50-si burada xərclənməli. Üç, Azərbaycan dili bu məntəqədə rəsmi dil olmalıdır. Və məktəblər o dillə heç olmasa 4-cü klasa qədər o dildə tədrisat qabağa getməlidir. 5. Millətin sayısına görə, o insanların sayısına görə Məclis Şurayı Millidə nümayəndə olmalıdır. Nümayəndəsi olmalıdır. Və bu da bəlli idi ki, bizim Azərbaycanın sayısı qədər orada nümayəndə yox idi. Və bu çərçivədə çalışdılar. Yəni ki, Firqəyi Demokratı Azərbaycanın bəlli bir ictimai iqtisadi istəkləri var idi. Və hətta bu istəkləri biz Milli Hükumət qurulandan da sonra 20 maddəlik dövl, hükumət proqramı, hükumət bərnaməsi olaraq mətrəq olundu və uygulayınmaya da geçdi. Çox qalibdir. Bir il içərisində ayı Süleyman görülən işlər inanın ki 16 Rizşah dövrəsində görülməmişdi o işlər. Çünki bu bir il hükuməti millidə bunlar görüldü. Ha, yəni bu istəklər əgər millət dalında olmasaydı, əgər millət himayət görməsəydi, millət tərəfindən himayət görməsəydi, bu işlər görülməzdi. İttifaqın fərhəngi açıdan çox değişdi millət. Bir il içərisində filarmon açıldı, Təbrizin radiosu quruldu, Danışqah açıldı, mən fərhəngi zatlar dedim, teatrlar açıldı, bütün şəhərlərdə teatr açıldı. Teatrlar, sinemalar, kinolar, bilirsiniz, Üzeyir Hacıbəyə əlbəttə ayət düşdür. Bir şey biz heç vaxt danışmırıq. Yəni o təsir ki, Qızıl Ordu gəlmişdi ki Təbrizə və Qızıl Ordunun o Əziz Əliyev, İlham Əliyevin babası Zərifə xanımın atası gəlibdi, cad eləyibdi. Orada o bəstər fərhəngi ki yaradıbdı. Vətən yolunu Mirzə İbrahimov onun tərəfindən gəlirlər. Süleyman Rüstəm, Mirzə İbrahimov, Osman Sərvəlli, Əli Tudə, Balaş Azəroğlu. Bunlar o məktəbi qoyub gedibdilər və Pirşəvəri gəlib o məktəbi mənimsəyibdi. Bax ki, nə qədər fərhəng inkişaf edir. Yəni, bir azadlıq. Yəni, onlar qoyduqları zirbinayı ki, var idi. Gərək Əziz Əliyevi heç biz, heç vaxt zadı Pirşəvəri ilə paralel gərək onu aparaq. Bəli, bu insanlar... Bəli, heç vaxt önəm verməmiş bu muziya. Bilirsiniz, cənab Süleyman, heç fırsat da olmuyor. İndi bayaq siz müqəddəmədə dediniz ki, cəvan uşaqlar bunun təhqiq edib, bunu pəcrübəş edib çıxartmalıdırlar. Və bunlar ortaya çıxardacaqlar. Bunlar yaddan çıxmayacaq. Yəni, bax, 20 dənə qazət çıxır. Yəni, Firqəyi Demokrat Azərbaycanın dövrəsində 20 dənə. Hətta hər şəhərin özünün qazəti var. Vətən yolunda çıxır, bilmirəm. Hətta, dedi o kimi, Ərtişi Sorğun özünün də Türkiyə qazətləri var. Xüsusi ilə o rəhbəri kim olubdu? Əzəli. Yəni, təbliğat rəhbəri. Yəni, millət gedəndə, qaydanda zatı Sovet İttifaqının ordusu, Qızıl Ordu. Qızıl Ordu qaydanda millət ağlaya-ağlaya onu yola salır. Bax, taza-taza şeylər gəlir, məsələ, xanəndələr gəlir. Məsələn, Rəşid Bey. Elə onu Əziz Əliyev gətirirdi də.
Bunlar hamısı kültürel inkişafın zeminin hazır değil. Yani bunlar demek ona göre istedim diyeyim ki yani Fevri Demokratı Azerbaycan hani Bağrov tarafından değildi şey tarafından icra olundu değil. Yani zemin var idi. Zemin mütlende zemin var. Zaten her şey bir anda ve bir yıl içerisinde 600 tane talebe gönderildi. Ki bunlar hem nizami hem değişik sahalarda, değişik bölmelerde Bakı'da tahsil görsünler. Bunlar fırka yıkılandan sonra bunlar bilirsiniz Bursluydiler. Milli hükümet tarafından burs aldılar ki Şurevi'de, yani o vakit Şurevi Azerbaycan Cumhuriyeti'nde. Cumhuriyet Azerbaycan'da. Tahsil edersinler. Yani büyük işler görüldü. Bir ilde çok büyük işler görüldü. Ama ne yazık ki olmadı. İhanetler oldu. Hem içeriden hem dışarıdan ve nihayette bu hükümet bir ilden sonra yıkıldı. Ama inanın ki yıkılmaması için de çok çok çalışıldılar. Çok çok can verildi. Çok o soğuk günlerde Ay Süleyman'ı 21 Azer bilirsiniz de bu yıl 20 Azer'di. Bu yıl 20, sabah 21 Azer'di. Bilirsiniz ki günler Tebriz'in soğuğu çok keskin soğuklar. Çok bir Azerbaycan'ın her tarafı soğuklar. Erdebil soğuklar, Tebriz soğuklar, Urmiye. Erdebil Tebriz'de çok soğuklar. Ben Erdebil de Zancan, bunlar hamısı soğuk bir mentebede, soğuk bir yerde. Garın içerisinde bu insanlar fedakarlık eliyle bu teşkilatı oluşturdular, bu teşkilatı kurdular. Ve bütün çetlerde bile çok az bir müddette bir de muzudan da isterdim danışaq. Cuya Firqi Demokratı Azerbaycan'ın içinde, yani o təşkilatın içinde iki fikir ortaya gelir. Bir fikir bu gelir ki, biz quya oradan ki de mərkəzdən ki dəstur gəlir ki quya zad eləyəcək. Əlbəttə biz bu verilişi qutarırıq. Təqribən bir 10 dəqiqə bizim verilişimizdən vaxtı qalır. Amma bu verilişi mən umud edirəm ki gələn seri çox geniş zad. Yəni bir ikinci verilişimizi sabahları inşallah bunu zad eləyəcəyik, yazacaq. Ta bir iki gün zad olacaq. Qətiyyətlə İki fikir ortaya gəlir. Bir fikir pişəvəri özü olur ki, deyir, biz müqavimət eləyək. Ondan sonra biri də zat Salamullah Cavid'dən bir ya zat eləyir. Deyirlər ki, cuya biz təslim olaq. Yəni şahın ordusu gəlir. Deyirlər ki, biz gəlirük. Orada seçkilər keçsin, seçkiləri bərpa etməcə ondan sonra. Yəni bu adına gəlirlər. Sizcə bunun necə olur? Sizin bu xüsusda fikrinizi istərdim biləm. Aya, həqiqətən belə bir mübahisə olur ya yox. Amma zaman əsasında biz görürük ki, bəli, zad hətta İbrahimi Fridun İbrahimi getmir, qalır müqavimət eləyir, hətta nə qədər yalvarırlar ki, gəsən də gedək, çıxaq gedək, zat. Amma 2-3 gün qalanda pişəvərindən xəbər yoxdur. Biri də deyir ki, gedir o Culfada, oradan götürürlər, aparırlar zada Bakıya. Biri də deyir ki, yox, elə zatda da. Amma heç biz bilmədi ki, bunu aydınlaşdıra bilmədi ki, aya həqiqətən gedib Culfiya görüşə ya orada qalıb. Amma Məmməd Biriyə ilə zat, Salamullah Cavid, Salamullah Cavid hətta ordunun qabağına düşür, hamını təslimə dəvət edir. Bu ya deyirlər ki, sifarətin, Şurəvi sifarətinin bu zatıdır. Sizin nəzəriniz bu haqda? Salamullah Cavid, bilirsiniz ki, 3-cü dəfə, 2 dəfə müzakirə oldu. Bir Tehranda oldu. Sonra Təbrizdə gəldilər. Müzəffər Firuzlə Ay Pişəvəri 15 maddəlik bir müvafiqətnamə anlaşma oldu. Tehran Təbriz arasında. Yəni Ay Qaban
Təbrizin hükümetini rəsmiyyətlə tanıdı. Hatta belə bir qərar aldılar. Dediler ki, olan indi vəzirlər ki vardı, o idarələrin başlarında o vəzirlər otursun. Hatta fədailər dəstəsi də jandarmeri ilə etxam olsun. Yani belə bir ondan sonra bu 15 maddə aşağı yuxarı Tırgı Demokratı Azərbaycanın aşağı yuxarı bütün isteklerini bərpa edirdi. Bütün isteklerini kabul edirdi. Və Müzəffər Firuz da zaten ona göre küsdü İranla getdi. Getdi ki, bir ara səfir oldu Şurəvidə. Sonra da zaten Fransa'ya getdi. Ahir zamanlarda onun xanımı, Müzəffər Firuzun xanımı onun yaddaşlarını çıxardı. Orada da işarə olunur. Bir, orada da işarə olunur ki, Tehran hükümeti Azərbaycan milli hükümetinə xiyanət elədi. Yəni, qol verdiği, söz verdiği anlaşmanı əya altına qoydu. Və Tehran hükümeti hətta Salamullah Cavid bura ki, sonra dübarə qəvan bunları Tehran'a dəvət elədi. Dedi, gəlin, dedi. Bu ya tamam. Orada Sadıçikov da zad eləyibdi, Rusun zadı, səfiri. Pişəvəriyə deyilmiş, tez-tez imzalayın, qutarsın. Yox, məsələ burdadır ki, Pişəvərinin qavamın Moskovdan qeydəndən sonra orada bir şey Ruslar deyirdi, bu məsələ sizin daxili məsələdir. Amma elə həll edin ki, Azərbaycan haqqı, xalqı sədəmə görməsin. Yəni, Ərtəşi salmıyor onların başına. Belə bir söhbət var. Əlbəttə sirahətlə eləyə bilərdilər. Mane olalar. Çünki bir dənə böyük dövlət idilər. Çıxmışdılar artıq İrandan. Onun ordusu. Olsun da. Yenə də hegemoni bir dövlət idi. O ordusunun girişi Ayş Leymanı. Bir axara bir qanunu yol tapırlar da bunlara. Məsələn, Şurəvinin ordusunun İrana girişində 1320-ci 21-ci ildə anlaşmanın 6-cı maddəsinə görə idi. Bəli, yani, mən onu bilirəm. Onu düşünürəm ki, bunlar o müttəfiqlər qərara gəldilər ki, İranda almanlılara casusluq eləyirlər, ondan filan eləyirlər. Ona görə o əsasda bir anlaşma oldu, basdılar, çeşdilər. Sonra da Ərtiş Şurəvi ki, qeyddi, döndü, getdi, bəyətdə işarə elədi. O ki, millət də o ərtəşdən razı edədi. Bu ərtəşin haqqında bilirsiniz, müsəddiqin bir naməsi var. İstalinə təşəkkür edir ki, sizin ərtəşinizlə İngilizlərin ərtəşi müqayisə olunmaz. Onlar bizim xanımlarımıza çap edirlər, onların haqları da. Amma sizin sərbazlarınız çox belə münəzzəm. Çox bu ayetlerim falan bu ayrı bir hikayedir. Yani böyle bir name de var. Yok deyin. İttifakın yaxçıdır. O nameni açıklayın lütfen. Bu name var. O name de Saçıkova yazılıb. Yazılıb ki, sefareti şurada Maksimova. Maksimova səfiridir. O ona yazılır ki, Stalin'e verilsin bu name. Müsəddiq yazır nameni. Təşəkkürəmiz bir namedir. Rəftarı Sərbazanı Şurəvi. Azərbaycanda olan rəftarlarını təyid edir onların rəftarlarını, təkrim edir hətta bir yerdə. Ehtiram edir olan sərbazların rəftarını, ay müsəddiq. Müqayisə edir onların sərbazlarını. O məktub harada nəşr olunub ağayı düşdü? Hər yerdə var. Əgər siz internetdə belə girsiniz, namiyə müsəddiq Maksimova. Maksimov. Ona uzadırlar, çıxar zaten işe. Bir de onun yaxşı qeynağını mən sizə deyim. Mutlaka evimizde, kitabxanımızda var o kitab. Qozəşti çıra və raha ayəndəsdir. O sizdə var mı? Bilirəm, o, bəli. O, o kitabda da həm mətni var, həm namən hangi tarixdə yazılıb, necə yazılıb o. Hamısı o Qozəşti çıra və raha ayəndəsdir. O, onda qeyd olub. Və yəni, demək bunu istəyirəm, deyəm ki, orada Tehran'ın oyunları var. Tehran'ın bir oyunu var. Tehran istir vaxt öldürsün. İstir vaxt öldürsün. Çünkü o, siz bayağı bir şey işare ediniz. Dediniz bir işçi üçün şu pişeveri yoktu. Zaten hayır Süleyman. Pişeverinin zaten işi kalmamıştı. Pişeveri vaxtı ki Salamullah Cavid
O müzakereden sonra, o 15. maddeden sonra tekrar zat bunları şeye davet elədi. Tehran'a. Tehran'a davet etdi, Pişəvəri getmədi. Pişəvərinin yerine Səlamullah Cavid getdi. Ayrı bir yer getdi, Səlamullah Cavid getdi. Ehtimalən Canşarlı da getdi. Bunlar gedirlər, orada müzakirə edirlər. Bir nəticə müzakirə dibarə. Bir nəticə varmır. Amma Səlamullah Cavid onlar heyət qeydəndən sonra 2 həftə Tehranda qalır. 2 həftə ekstra bir zaman alır və özü tək qalır Tehranda. Salamullah Cavid. O 2 həftədə de nə olur? Ondan sonra qeydəndən sonra birisi fəqət zadı budur ki Salamullah Cavid'in ərtəş gəlir ki seçkiləri Ertaş'ın qabağına əhliyyət düşür. elər. Və o Əlbəttə ayıb düşdür. Mən Selamullah Cavid'den yaxın dost olmuşam. Evlərinə gedirdim, gəlirdim. Selamullah Cavid etiraf edirdi ki, biz əmri icra edirdik sadəcə. Sifarət, Rus nə bizə əmr eləyirdisə, biz ona tabe idik. Axı bilaxırı məcburdur onu desin de hangi iller deyildi. Mesela inqilabdan zaten sonra deyildi. Bir inqilabdan qabaq. Bəli, inqilabdan sonra deyirdi. İnqilabdan sonra zaten Mən o partidir. inqilabdan, əlbəttə inqilabdan qabaq da biz var idik. İnqilabdan qabaq da bunun o millətçilik ruhi var idi. Komünizmdən sonralar çox belə şiddətlə mütənəvvir idi. Ayrılmıştı Hə, bellidir. mütənəvvir idi. Ondan sonra o zat Ədalət Partiyasından xatirələrimi inqilabdan sonra çıxartdı. Mən onun şahididim o zad eləməyə. Ona verilen sözü de tutmadı hükümeti merkezi. Hükümeti merkezi onu demiş ki sen Azerbaycan'ın valisi olursan yani o standarı olursan. Azerbaycan 21'i Tuttular, hepsi elədilər de onun sonra. hapsedildiler. Yani bu hiçbir zaman o standart olamadı. Bəli. Birliğe bak, vakti ki bu Fırkı Demokratı Azerbaycan'da emelen vakti hükümeti milli düştü. Ay Pişevelin zaten vazifesi kalmamıştı. Ay Pişevelin Fırkı Demokratı Azerbaycan'ın sədrliğinden çekilmişti. Ve onun yerine ay birliğe geçmişti. Ondan sonra əmələndəki Fırqi Demokratı Azərbaycan deyildi, hükumət-i millinin adamları hələ vəziri daxiləsi ki, ağayı Səlamullah Cavidli qərarlı ki, o standart olsun. Yəni onun standartlığı da zaten Bəli, Tehran'da 2 dəqiqə vaxtımız olsun. qalır. Bunu toparla bir nəticə ilə. Bir şeye de işaret edeyim ki, çok çok əhəmiyyət var. O budur ki, niye 21 Azer'de bu hükümet kuruldu ve Onu neden deyəcəyik ki, onu gələn seri biz ve danışacağıq. internetle bunu 21 Azer'de yıktılar. Halbuki yıkma 21 Azer'de değil. Bu yıkma daha önce olmuştu. Hava olmuştu Zəncan teslim olunda. Təslim. Zəncan teslim olundu. Zəncan teslim olundu verildi. Əmələn Zəncan teslim olundu. Ama bunlar Zəncana hatta deyirdiler ki biz hani buğda meselesi vardı, yoksulluk vardı. Biz size buğda Elbette gönderdik. Rusların topları, zatları aparmak, o ağır silahları aparmak, bunlar gelen seri, bunu gelen bir ikinci seriyada biz çok buna ciddi danışacağız. 1 dəqiqə vaktimiz var, hele danışabilirim. Herhalde bu yani Fırkı Demokratı Azerbaycan'ın iş başına gelişi ve işten uzaklaştırılması ve yıkılması büyük bir yani zaman içerisinde gerçi bir ildi ama çok çok bir ilden daha geniş bir fırsat idi ki Düştü. iştibahları oldu mu Fırkan? Mutlak iştibahları oldu. Zaten hareket edilen insan mutlak iştibah diler. Bazı iştibahları oldu ki bu kabağın alınabilirdi. Bazı iştibahları oldu ki zaten onun iradesinin dışındaydı. Ve siz de dediğiniz gibi bazı harici güçler de barışırdılar buna. Ama harici güçler yalnız Fırkı Demokratı Azerbaycan'a karışmadılar. Tehran hükümetinde hem jandarmerisin hem Erteşin'in Şvartskop vardı Tehran'da. Hem Schwartz. yani Dötürmülispor. Bunlar da Amerika tarafından gelmişler. Tehran'da ne inediler? At oynadırdılar. Bunlar da Tehran'da Tehran rejimini müsellah edildiler. Bakın hele Erteş Amerika İran'dan çıkar çıkmaz
20 milyon dolarlık silah gönderdiler İran'a. Ve bu silahın İran'a girmesi zaten zemini hazırladı ki Azerbaycan'a o kudretli bir silahlarla, modern silahlarla saldırsınlar. Ama dedi o şimdi de iki zihniyet var idi. Bir zihniyet teslim, bir zihniyet partizanı cenk kabağa parmak. Ki bu ele bu zihniyet muhacirde de özünü gösterdi. Muhacirde Bəli ki, bunu danışacağıq ay düşdük. Çox sağ olun. Təşəkkür edirəm ki, bizim proqramda iştirak elədiniz. Əziz hörmətli izləyənlər, ikinci seriyasına sabahları baxarsınız. Sağ olun, şad qalın, gələn görüşlərə qədər. Allah'a emanet.